Eyni zamanda bəzi özlərini böyük iqtisadiyyatçı adlandıran yerli nümayəndələr də müxtəlif çıxışlar edirlər, müxtəlif qiymətlər verirlər. Tamamilə cəfəng bir fikirlərdir. Bizim gözəl atalar sözü var, iki uzun qulağın arpasını bölə bilməyən bizə dərs öyrədir. Yəni, bütün bunlara fikir vermək lazımdır. Əsas bizim uğurlu inkişafımızdır. Aparıcı beynəlxalq iqtisadi qurumların qiymətidir və bizim reallığımızdır. Nəyə görə cındır günündə yaşayır? Bizim müsəlmanlarımız bizə necə yaşayır? Qaçqın kimi. İnsanlarımız qaçqın kimi yaşayır. Xeyr, iş yoxdur. Məsələn, sən gəlib mənə aparırsan, 10 man səndən aparıram. Allah. Məsələn, üçüncü günü gəlib bundan işləyirəm, bundan Allah aparıram. 10 manatı. Mən o qan eləmir. Hər ayda mən 40 manat pul verirəm mən. Burada nə qədər sizin kimi adam var? Siz, burada xalqımız hamısı acdır. Acdır. Məsələn, sən bax, məsələn 5 gün orada içərəkdə iş olur. 6 manat adama sərf eləmir. Nistura heç eləmir. Başa dönüm. Sərf eləmir. Sərf eləmir misən? Yaşayışma mənə sərf eləmir. Aclıq günündə yaşayırıq biz. Məsə belə ki, biz sən müsəlman, məsələn, Azərbaycan milləti var. Qaçqın kimi yaşayır, dilənçi kimi yaşayır. Vatandaş kimi münasibətiniz nədir bu hadisə? Bu sizə nə baş verir? Adam mən başa düşürəm, ona görə ki, bizim müsəlman ac kimi yaşayır. Yoxsa kim yaşayır? Dilənçi kimi yaşayır. Başa düşdün? Bu kimdə o səbəbkarlar? Niyə belə yaşayır orada? Ha? Kimdə o səbəbkar? Bizim səbəbkarsın. Bu şey qohumu var, çəkir yanına işlədir. Ac yaşamağa səbəbkar kimdir? Nədir ac yaşamağa? Bizim prezidentimiz. Prezident demir ki, beləsinə, canan İlham Əliyev, Heydər oğlu. Demir, xalqımız üçün iş yeri açıram. İş yeri versin, nə mən də işləyim. Mən də işləmək istəyirəm, ailəmi dolandırmaq istəyirəm. Xalqımı da... Mənim adım Əflatundur, Basu Əflatun, Allah verdi oğlu. Mən Liman şəhərində yaşayıram. İş olmadığına görə ailəmi götürüb, mən burada gəlib ev tutmuşam, ayda 40 manat pul verirəm. Azərbaycan hamısından dövlətlidir. Azərbaycanın hər şeyi var. Azərbaycanın hər bir haqqı sahibi var. Nə lazımdır sizə? Kimsə gəlir, orada düşünülməmiş, düşünülməmiş bir mintiq edirsə, o kimə lazımdır ki? Ayda nə qədər maaş alırsınız? Maaş lazımdır, maaş lazımdır. Azərbaycan hamısından yüksəkdir. Azərbaycan ən gözəl. Buyur. Sizə nə lazımdır? Maaş lazımdır. Yaşar, maaş lazımdır. Xəstəyəm, onu düzəltdirmişəm, çəkdirmişəm. Nə qədər vermişsiniz? Nə qədər vermişsiniz o çəkdirəndə? Sahib, lazımdır, yox. Nə lazımdır? Hansı fəaliyyət? Zəhmət olunsa dövlətdaşı. Xahiş edin, zəhmət olunsa. Azərbaycan prezidentimiz ən yüksək səviyyədə bizim işlərimizi görür. Bütün şəhər təmirdədir. Bəlkə yalan deyirəm. Vətəndaş, sizin bura gəlməkdə məqsədiniz nədir? Pensiyaları qalxızıb. Sizin bura gəlməkdə məqsədiniz nədir? Məqsədimiz odur ki, deyirəm ki, bütün qardaşlarımıza demək lazımdır ki... Və niyə təksiz siz? Niyə arxa vaca gələn yoxdur? Amma müxalifətə görür, nə qədər... Arxa reklam lazımdır, arxaya reklam lazımdır. Sizin nəzərinizdən səhər razısınız? Arxaya reklam lazımdır. Biraz varlığınız olsa oğlunuzu tutsalar necə məsləhət bilərsiniz ona qarşı? Oğlumun başı xarabdır ki, o durumda bu boyda ulu öndərimizin, Heydər Əliyev Əlizi oğlunun qoyduğu, bu tür yolu, o oğlun onu nəsə eləməlidir? O hansı yoldur? Hansı yol? Düzgün yol. Hansı yol? Düzgün yol. Hansı düzgün yol? Siz vətəndaş Gülər Əhmədov olayına xəbəriniz var? Əşi, Gülər Əhmədov onu edirəm, mən bir dəfə prezident olacaq. Yapın nümayəndəsidir, nə 500 milyon manat. Yapın nümayəndəsidir. Gəl, gəl, gəl. Hə? Nümayəndəsidir. Əli Əhmədov belə oğlandır. O, necə oğlandır? Belə oğlandır. Yox, yox, yox. Mənə bilirsiniz belə oğlandır. Çünki Əli Əhmədov birinci diyalogdur. Yaxı... Hansı diyaloga çıxıb gəlməsiniz? Qəşək danışıq qabiliyyəti var onunla. Başqa, başqa. Başqa hansı diyaloglar var? Siz Əli Əhmədovla? Siz Əli Əhmədov. Aynı siz Əli Əhmədov. Pulla danışırsınız. Yox, mən özüm pulla danışmıram. Nə lazım? Mənə prezident lazımdır. Prezident. İlham Əliyev. Hansı yaşa bilərsiniz? İlham Əliyev. Hansı yaşa bilərsiniz? Bura indi gələnlər. İkinci qrup əli. 55 manat pensiya alan adam xəstə insan. Xəstə insan. Nətər bu kira evdə qalır? Bu evim yox, eşiyim yox, şəraitim yox. 2 dənə evladım var, 55 manat pensiya alan. Biz bizimkilərə nə təlləyəcəklər, nə qaracaqlar? Bu polisə ev verir, bayanlıya ev verir. Polisin 6-700 manat maaşı. Bayanlığın 1200 manatdan 1500 manat, 2000 manata qədər maaşı. Biz 55 manat pensiya
İkinci grup 55 manat pensiya alan şəxs nətər evi şəraiti, torpağı ola bilər. Heç olmasa qoy bizimkilərə də heç olmasa bir artırsınlar da. Xahiş edir artıq dərəcədə bu cənab prezidentimizdən. Bu 55 manat alanların üçün də heç olmasa bir 140 manat, 130 manat eləsin, gələk biz də gələk bir. Bu 55 manatdan nəyinə məqlar, nə var? Evimiz yox, eşiyimiz yox, ailəmizdən, uşağımızdan didərgin düşmüşük. Heç olmasa bu, bunlara da olsa bir artım şamil olsun da. 2016-cı ildə Milli Məclisdə qüvvəyə minilib, təsdiqlənib, nəsə bir şey xəbər yoxdur. Bu kömək olunsa yaxşı olar da. Nəyini məqlar bu 55 manatla? Heç olmasa bir mənzildən, zaddan da olsa bizlərə köməklik eləsin də. Xəstə insanlar da düşmüşük yol icə. İş yox, güc yox, şərait yoxdur. Kimə deyirsən dərdi bu? Belə olmalıdır öyrə axı. Fikirləşmirlər bir xəyf. Bu 55 manat alanların çıxın da olsa fikirləşmirlər ki, bu yalacıqlar bunların ağırırlar, neynəsindən? Beyabırçılıqdır, belə olmaz axı ben. Heç olmasa bir artırılsın biz də deyək, bir ailəmizi, uşağımızı götürək deyək, bir ipotekini, bir evə girək də. Bu gücümüz çatmır, 55 manatdan heç nə eləmək olan şey deyil, heç yeməyi belə çatmır, sigareti belə çatmır. Olmaz axı belə. Gəlmişik layiqli prezidentimizi və Azərbaycan dövlətini dəstəkləməyə. Bəs nə üçün bugün gəlmişsiniz? Eşitmişik, satılmış və çürümüş müxalifət bugün mitinqə hazırlaşıb. Biz də gəlmişik layiqli dövlətimizin başçısı İlham Əliyev cənablarını dəstəkləməyə və bu hakimiyyəti dəstəkləməyə gəlmişik. Kər olub gözləri müxalifətin, müxalifət danışanda tökülür ətin. Satılmış, çürümüş müxalifətsən. Bax gələn özünə gör nə gündəsən. Baxışın çəpəki, fikrin toran. Əməlin çürük, əməlin çürük.